Azərbaycanın 2024-cü il üzrə dövlət büdcəsində müdafiə və milli təhlükəsizliyi xərclərinin 6 milyon 421 min manatdan 7 milyon 126 min manata çatdırılması nəzərdə tutulub. Bu, Maliyyə Nazirliyinin yaydığı 2024-cü ilin dövlət və icmal büdcələrinə dəyişikliklərin edilməsi ilə bağlı qanun layihəsində əksini tapıb. Beləliklə, müdafiə və milli təhlükəsizliyi xərcləri 705 milyon manatdan təxminən 11%-dən çox artırılır.